Herkese salam. Salam. Necəsiz dostlar? Uzun aradan sonra görünüşümə fikir verməyəm. Vlog başlatdıq. Bugün ayın 12-sidir. Mamamın ad günüdür və biz mamaya sürpriz eləmək istədik. Çünki Bakıda olduğumuza görə mamanın ad günlərində iştirak edə bilmirdik. Bugün dedik gedək. Yoldayıq, özün xəbəri yoxdur. Yalandan demişəm, yeni ilə görə ev təmizləyirəm. Telefona baxmayacağım. Və fikirləşirəm ki, bizim həyətimiz böyükdür. Qapıdan girəndə ev qabaq tərəfdədir, həyəti keçə-keçə gedirsən. Oradan girsək mama görəcək. Planlaşdırdıq ki, Adillə mamaya bizim elə bir ki, Şəkidə bir tanışımız var, tort pişirib satır. Mamaya yığacam ki, mama belə mesajla yazacağım, deyəcəm taksinə sənə tort göndərmişəm. Çıx qapıdan götür ki, mama həyətin qapısının ağzına gəlsin, bizi oradan görməsin. Və oradan ona kiçik bir tort hədiyyəsi almışıq. Orada keçirdək. Nə fikirləşsən Ulayev? İzləyicilər haqqında nə demək istəyirsən? Bizi bəyənib abunə olmalı. Mən axır vaxtlarda görürəm canlıya heç girmirsiniz. Elə gedişdə mən səhifəni bağlatdıracağım. Qala suz aminsiz. Amini unutmuşsunuz. Amin də arxadadır. Yatır. Birazdan gelirik tort almağa. Tort alandan vlogu orada başlayacaq. Ondan sonra Qəbələyə çatmışıq. Oğuzdur, soram Şəki. Şəkiyə nə qədər qalıb? 75 kilometr. 75 kilometrdən sonra çatırıq, yəni təxminən 1 saat orada olacaq. İnşallah. Mama da axşam növbəsi işdədir. İstəyir ki, olmasa 1-2 saat otura biləydim. Mama ilə axşam işə getsin, qayıtsın, 6 bazara düşür. Uşaqlar məktəbi yoxdur deyə rahat çıxmışıq. Heç nə, vlogu burada bağlayıram. Tort almağa gedəndə orada başlayacağım. Kanala abunə olmağı, bizə dəstək olmağı unutmayın. Gece çöker, günler solar, gözlerime yaşlar dolar, hatıralar bende ağlar. Neredesin ay yüzlüm, karakollar mı kuruldu, kelepçeler mi vuruldu, bak bugün de akşam oldu. Neredesin ay yüzlüm? Deməli dostlar, çatdıq, tortumuzu aldıq. Şəngimizi aldıq. Belə bir şey var idi. Səndən bir dənə deyil. Zaten mənim anamdan bir dənə deyil. Var, səndən. Mənim amışqamdan bir dənə də yoxdur. Ancaq belə bir şey də aldıq. İndi çatırıq. Səbir 5 dəqiqə evimizdəyik rayonda. Çatan kimi deyəcəm, mama çıx. Taksi səni gözləyir. Görək nə olacaq. Ad günün mübarək Ayşəbiş. Yüz yaşa, can sağlığı ilə. Nə təbriklər. Deyirsən, bir ala bunu alırım, desən sən. Gel sen orada oturursun, tutuşun yanında. Sən otur. Ne? Yüz yaşa, can sağlığı ilə. Allah uzun ömür versin. Deməli ki, gəlmişik, tortumuzu kəsdik. Kadrları paylaşacağım. Mama ad gününü təbrik elədik. Pul filan süzmədik. Çünki mama zaten axşam növbəsi işdəydik, tələsirdi, gedirdi. Hazır xəngəllərdən almışdıq. Yarpaq xəngəli. Üstünə qıyma ilə filan hazırladıq, yedik. Məncə inanırsınız ki, elə devrə gəlib çıxmışıq ki, evdə pişirməyə yeməyim varsa
bir qazan yemək bişirməyə imkanın çatırsa sənin üçün ad günü doğdu, şad günü doğdu. Artıq o devrə gəlib çıxmışıq. Rayondan da vlog paylaşacağım. İnşallah ki, sevərək izləyəcəyiniz bir vlog olar. Mamanın ad günə görə gəlmişik. Sabah birisi gün qayıdıram çünki uşaqlar məktəbi var. İnşallah ki, canlılar da davam edəcək. Hər birinizdən Aminə görə dəstək istəyirəm. Xahiş edirəm, hər birinizdən Aminə dəstək olun. Biraz Amin haqqında da məlumat verim. Canlıya girə bilməyən izləyicilərimə görə. Amin şükür Allah yaxşı əməliyyatı uğurla keçib. Sadəcə bilirsiniz, Amin cihaz vasitəsilə yaşayır. Amma ki, cihazın azad olmaq şansı var. Bir həkim tapmışıq Türkiyədə, İzmir şəhərində. Hansı ki, o həkim bir dəfəlik əməliyyat edəcək Amin və yəni sonsuza qədər o cihaz falan olmayacaq da Aminin başında. Bu da bir izləyicimizin sayəsində oldu. Bir izləyicimiz hansı ki, Vladidrosefaliya olan bir izləyicimiz Türkiyədə əməliyyat etdirib övladını. O bizə nömrəsini verdi, yönləndirdi. Bir ümid Aminin sənədlərini falan atdıq, bütün epiqrisləri falan. Baxdı, dedi ki, mümkündür, gətirin. Ora üçün də məbləği çox istəyirlər. 40.000 manatdır, hansı ki, getmək, bir ay orada qalmaq, vizesi, mənim heç xarici pasportum yoxdur, adli nömrəm mənim yox, uşağı düzəltməliyəm, pasport filan. Yəni, belə olacaq. Buna görə də canlılarımız olacaq. Hər kəsdən xahiş edirəm, Aminə görə dəstək olun. Aminin gəzdiyi anları, onu sevənlər sayəsində görmək Allah bizə nəsib etsin. Hələlik vlogu burada tamamlayıram. Rayondan da vlog gələcək. İzləmədə qalın. Özünüzdən müğayət olun. Uşaqların səsini eşitdiniz, eşitməz bilmirəm.